Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun Mirzoyanla görüşündə Azərbaycan hərbi əsirləri ilkin şərti olmadan qaytarmalıdır açıqlamasının sərt tonu rəsmi İrəvana edilən jestdən daha çox Bakının sərgilədiyi mövqeyinin Moskvanın qızıqlandırmasından qaynaqlanır. Bu barədə açıqlamasında siyasi şərhçi Asif Nərmanlı bildirib. O qeyd edib ki, Əliyev Putinin bu məsələ ilə bağlı istəklərini qəbul etmir. Lavrov özü də deyir ki, Putin İlham Əliyevlə təmaslarında və digər səviyyələrdə bu siqnalı göndərir. İkincisi, 30 avqusta Moskva Bakıdan istədiyini ala bilməyib. Rusiyanın yeni həmsədri Igor Kovayev Lavrov Mirzoyan görüşündən bir gün öncə Bakıda Ceyhun Bayramovun qəbulunda oldu və istisna deyil ki, istəklərdən biri də Moskvanın vasitəçiliyi ilə erməni terrorçulara mini xəritələrinin növbəti barteri idi. 1. Ruslara öz vasitəçiliyini nümayiş etdirmək üçün növbəti kiçik uğur lazımdır. 2. Ruslar əsir mini xəritəsi məsələsini bir dəfəli həll etmək və qərbin bölgədə vasitəçiliyin zəmin yarada biləcək amili aradan qaldırmaq istəyir. Asif Nərmanlı onu da əlavə edib ki, Bakı Rusların istəyini təhsil minnan xəritələrinin çox səsinin saxta olmasına görə yox, həm də Moskvanın Qarabağda separatçılara dəstəyinə cavab olaraq geri çevdi. Bu Ruslar üçün Qərbin yenidən humanitar məsələlərdə vasitəçiliyinə risk yaratması siqnalıdır. Görünür, Bakı üçtərəfli razılaşmaların bütün bədlərinin icrasının yubanması və Rusların Qarabağda suverenliyimizə təhdidlər yaratması fonunda oyunu açıq və sərt oynayır. Lavrovun açıqlamasının tonu da gözləmədikləri reaksiyadan qaynaqlanıb deyə o bildirib. Videonu bəyənməyi və paylaşmağı unutmayın. Rəyləriniz bizim üçün önəmlidir.